Azərbaycan Premier Ligasında da növbəti həftə qarşılaşmalar keçiriləcək. Bayaq siz də qeyd elədiniz ki, Xəzər Lənkəran Azərla qarşılaşacaq. Eyni zamanda çox maraqlı bir görüş də var ki, bunu mərkəzi qarşılaşma hesab edə bilərik. Neftçi Qarabağı qəbul edəcək. Nə gözləyirsiniz? Mən bu Neftçi Qarabağ oyununda Neftçi bu il Topaz Premier Ligasında öz meydançasında keçirdiyi 6 görüş keçirib. Və nə etsən nə məğlubiyyət. 6 görüşü 100% nəticə ilə Qarabağ ilə başa vurub. Bu oyunda Neftçi Qarabağdan cüzi çox da olmasa cüzi üstünlüyü var. Neftçi məncə bu oyuna ən yaxşı bu iki komandanın da bu oyunda qollar olacaq. İki komandadır. Neftçidə də Qarabağda da qol olacaq. Ən yaxşı variant kimi qol-qol variantı mən görürəm. Bu oyunda. Yəni, nəticə söyləmək biraz çətindir bu oyunda. Düzdür, həqiqətən də elədir. Cavid, sənin nəsə gözləntin və fikirlərin varmı? Neftçi Qarabağ oyunu, belə deyə elmi, mənə həmişə maraqlı bir oyun olub. Niyə? Çünki bizdə Qarabağda, belə deyə, yetərincə Avro kuboklarda bir irəliləyişləri var. Neftçinin bu ilə hətta qrup mərhələsində düşməsi. Demək olar ki, bu iki komandada az da olsa demək olar Avropa təcrübəsi formalaşır. Bunların oyunu az qollu gözlənilmir. Neftçinin qələbəsi ilə bitəcək bu oyun mənim fikrimcə. Amma Qarabağın da qol olacaq. Bəlkə də Neftçi biraz çətinlik çəkəcək Qarabağı məğlub etməkdə. Bu məsələ haqqında, bu maç haqqında mən də öz fikirlərimi bildirmək istəyirəm. Neftçi artıq Avropa Ligasından demək olar ki, əlini üzüb, bu bir mənalı olaraq belədir və artıq Premier Liga haqqında düşünür. Yeri gəlmişkən, Böyük Ağa Hacıyev də açıqlamalarında bildirib ki, artıq biz qış transferində hansı mövqələrə ki, futbolçu lazımdır, onları transfer etmək barədə düşünürük. Çünki növbəti dəfədə Avropa Ligalarında, Çempionlar Ligasında iştirak etmək istəyirik. Və mən düşünürəm ki, bütün diqqət artıq yönəlib Qarabağla maça. Qarabağın durumu elə də ürək açan deyil, yenə də qeyri-stabil komandalardan biridir Qarabağ, hər an hər bir nəticəni göstərə bilər. Biz vaxtı ilə Qarabağı necə tanıyırdıq? Qarabağ gənclərə daha çox şans verirdi və bunun nəticəsində də gözəl nailiyyətlər qazanırdı. Amma son vaxtlar Qarabağ bunu eləmir. Demək olar ki, artıq o yetişməkdə olan nəsil davamı gəlmir və bunun nəticəsində də Qarabağın problemləri olur, Qarabağ axsayır. Mənim konkret olaraq təxminim Neftçinin qələbəsidir və mən bunu gözləyirəm. Yəni, Qarabağı şanslı görmürəm bu maçda.